Salam hörmətli 8, 9, 10 və 11 sinif şagirdləri. Bu gün sizə Nəyə Sadiq Qalaraq Güvən Nəşriyyatından nisbət oranı faiz bölməsinin növbəti 61-120 aralıq testlərini izah verəcək. Buna qabaq, naturalitlərin tam izahını vermişdi A, B variantı, həmçinin nisbət oranı faizin 1-dən 60-a qədər testlərini izah vermişdi, indi 61-dən 120-yə qədər. Həmçinin video başlamamışdan əvvəl kanala abunə olmağı, paylaşmağı unutmayaq ki, hər bir şagird yararlana bilsin. Həmçinin yeni tədris üçün əyanın və onlayn hazırlığımız başlayır. Birinci gündən inşallah bütün dərslərimiz üzrə ən çox 10-11-lər başlayacaq birinci gündən və ayın 25-dən sonra isə 9 siniflər və 8 siniflər üçün əyanın və onlayn hazırlığımız başlayacaq. Nömrə ilə əlaqə saxlayıb qeydiyyatə düşməyiniz vacibdir. Əyan hazırlığımız şəhərin 2 yerində, onlayn hazırlığımızsa ölkənin hər yanından qoşula bilərsiniz. 61-ci sual. Malın qiyməti 45 min manatdan 36 min manata qədər endirildi. Malın qiyməti neçə faiz uzunlaşdı? Bundan qabaqki videoda 60-cı sualda bunu izahını vermişdim. Bir daha izahını verək. Bu tip suallarda uşaqlar necə öyrənə bilirik? 45 min manatdan 36 min manata qədər endirildi. Mən burada demişdim ki, çıxışı hal şəkisi. Dandən sözünə fikir verməliyik. Neyini? Böyük bir 45 mindən çıxırıq. İki ədədi 36 min manatı bölürük. Dandən hansı ədədin yanındasa, hansı ədədə aidsə, yəni 45 min aidsə, bölürük 45 minə, vururuq 100%. Yəni qayda belədir. Böyükdən kiçiyini çıxıb bölürük. Dandən hansı ədədə aidsə, ona bölürük. Bu 2 sıfırdan 100% sıfırını pozduruq. 45 minə 36 min çıxan da edir 9 min. 9 min bölək 450. O da neçə edir? Bu sıfırdan 900 ile bölündə 45'e 20%. 61'e cevabı ne oldu? A variantı. Keçək 62'ye. Sinifdə 15 oğlan ve 10 kız var. Kızlar bütün sinifin neçə faizini təşkil edir? Kızların sayını 10'u bölü ümumi sinifə. Yəni 15 plus 10'a vırırıq neçəyə? 100%. Bu deyir. 10 bölü 25 vırak 100%. 100'den 25 4. 10 da 4'e vıran da edir neçə? 40%. 62'ye E variantı. Keçək 63'e. 56 nəfərlik bir sinifin 14'ü kızdır. Oğlanlar sinifin neçə faizini təşkil edir? 56 nəfərlik bir sinifin 14'ü kızdır. Oğlanlar 14'ü kızsa qalanları nə olur? 56'dan çıxırıq 14'ü. Qalı 42. 42 nə oldu? Oğlan oldu. Oğlanlar sinifin neçə faizini təşkil edir? 42 bölü 56 vıraq neçə faiz? 100%. 42 nə 56? 7 yıxsa gedir. Burada qaldı. 8 burada qaldı. 6, 8-dən 6, 2 yıxsa gedir. Burada qaldı 4, 3, 4-dən 100, 2-yə 25. 25-də 3-ə vuran neçə edir? 75. 3-ə 63-də nə oldu? D variantı 75%. 64. Bir məktəbdə ki, 300 şagirdin 120-si qızdır. Oğlanlar bütün sinifin neçə faizini təşkil edir? 120-si qızdırsa, 300-dən çıxırıq 120-sin. Yenə eyni qayda. Bu olur 180. 180-ə də bölürük neçəyə? 300-ə vırıq neçəyə? 100%. 300'ün 2 sıfırdan 100'ün 2 sıfırı gedir. 183'e bölük bu neçilir? 60%. 64'e B. 65. Zavoddakı 500 işçinin 240'ı qadındır. Kişilər bütün işçilər neçə faizi? Eyni prosesdir. İstisi bunda fərqli sonuna 50'liyə qızlar neçə faiz olduğunu tapaq. 240'ı bölük 500'e vırıq 100%. Bu 2 sıfırdan 2 sıfırı pozaq. 245'e bölük bu deyilsin 4. 48% nə olur? Qadınlar. Bizdən kimi soruşur kişiləri 100%-dən də çıxırıq 48%-in. Bu neçə edir? 52%. 65-ə nə oldu cavab? E variantı fərqli üsulla izah elədik. 66. Kitabın 60% oxunduqdan sonra 200 səhifə qaldı. Kitab neçə səhifədir? 60% oxunduqdan sonra 200 səhifə qaldı. 60% oxunuqsa neçə faizi qalıb? 100-dən çıxırıq 60-ın qalıb 40% qalıb. Demək 200 səhifə qalıdısa, demək x-imizin 40% bərabər neçəyə? 200. Çünki 40% qalıb və qalan sədə 200-dür. Bu 100 ilə 40-ı ixtisar apara bilər və ya 200-ün məxrəci 1-dir. Arada bərabər şərhəsi varsa, sürət ixtisar gedə bilər. 200 ilə 40 ixtisar gedir, qaldı 5, x-ə bərabərdir, 5 vurak 100. Cavab elədi 500. 66-7 variantı. Keçək 67-də sinifin 10% oğlanlar təşkil edir. Sinifdə ümumi 20 nəfər olarsa, qızların
Sayın Tapın 10% oğlanlar təşkil edirsə, demək onda 100-dən 10-u çıxaq, 90% nə olur? Qızlar 20-nin də 90% bərabər neçəyə sıfırları pozduq, neçə qaldı? 18. Sinifdə qızların sayı 18, 67 E variantı, 68. Bir ədədin 15%, digərinin 20% bərabərdir. Ədədin birinə A deyək, birinə B deyək. Dediyini tətbiq edək. A-nın 15%. Digərinin 20% bərabərdir. B vuraq 20 bölək nə? 100-ə. 100-ləri xisar aparaq. 15A bərabər 20B-yə. 5-i xisar aparsaq. Qaldı 3A bərabər 4B-yə. A bərabər 4-ə. B bərabər neçəyə? 3-ə. İndi deyir ki, A bərabər 4 yox, daha doğrusu qarşıqı sadə olun. A 4K, B neçə olur? 3K. Burada bir məsələ nədir? Bu ədədlərdən kiçiyi 60 olarsa, kiçik hansıdır? Kiçik 3A bərabər 4B olduğundan, gəlir onda kiçiyi 3-ü böyüyə vuraq. Böyüyü 4-ü kiçiyə vuraq. Demə ondan kiçik nədir? 3K. 3K bərabər neçəyə? Kiçik neçə demişdi? 60. 3K bərabər 60-a, K bərabər 20-yə. Bizdən də böyük ədəd soruşur. Onda A bərabər 4 vuraq 20. 4K yəni 80. Böyük ədəd neçə oldu? 80. 68-dən oldu cavab C variantı. 69-cu suala bir ədədin 30%, yenə A vuraq 30 bölək 100 bərabərdir. Digər ədədin 75%. B vuraq 75 bölək 100. 100-ləri ixtisar gedir. 30-dan 75, 15-i ixtisar gedsin. 2A bərabərdir 5B-yə. Onda, deyə bu ədədlərin kiçiyi 36 olur. Kiçiyi hansıdır? Böyük gəlir kiçiyə vuraq. Demək onda 5B və yaxud da B deyə bir həkim A bərabərdir 5K-yə, B bərabər nəyə? 2K-yə. Onda 2K bərabər neçəyə? Böyük 36, kiçiyi. K bərabər 18, onda A bərabərdir 5 vuraq 18, o da bərabər neçəyə? 90-a. 69-da nə olacaq? C variantı. 70. Əlinin maaşı 5% artıb 420 oldu. 5% artıb, x-in 5% artan hər bir şey, hər bir əşya, hər bir varlıq 100%-dir. 5% artı nə olur? 100 plus 5 oldu, 105%. 426 oldu, onda x-in 105%-i bərabər neçəyə? 420-yə. 420-dən 105-i xisar gedir, qaldı burada. Birbaşa, bu məxrəz 1-dir. 420-dən 105-ə 4, x-də bərabər 4 vuraq 100, bərabər neçəyə? 400-ə. 70-ə cavab A variantı. Keçək 71-ə. Usta günlük planı 10% artıq yerinə yetirərək 220 detal hazırladı. 10% artıq yerinə yetirir. 100 idi. 10% artdı, nə oldu? Oldu 110%. Və neçə detal hazırladı? 220. X vuraq 110. Bölək 100. Bərabər neçəyə? 220-yə. 220-nin məxrəci 1-dir. 220-dən 110 gedir. Qaldı 2. X də bərabər 2 vuraq 100. O da bərabər neçəyə? 200-ə. 71-ə cavab D variantı. 72-ci sual. Kvadratın tərəfini 20% artırsaq, perimetri neçə faiz artırır? Bir yaxdan bu suallarda 100-dən götürdük. Amma kvadrat sualında nə edirik? Kvadratın tərəfini ən yaxşı yolu 10 götürürük. Ki, sahəsi olsun. A kvadrat olduğuna görə olsun. Sahəsi 100. Və ən rahat da budur. Kvadratın tərəfini 20% artırır. Kvadrat tərəfini 10 götürdüm. 20% artırdım. Onu 20% artırsaq, onun 20%-i bu eləyir 2. 20% artırdı nə olur? 10 plus 2 elədi 12. Perimetri neçə artır? Ona görə perimetri 4-də olduğundan 4 vuraq 10 elədi 40. İndi perimetri neçə oldu? Oldu tərəf 12. Ona burada perimetri neçə olur? 4 vuraq 12 neçə elədi? 48. İndi perimetri neçə faiz artır? Məsələdir, 40 idi, oldu neçə? 48. Bir yaxud dediyim qayda, böyükdən kiçiyin çıxırıq, 48-dən 40 çıxdıq. Böldük. Neçə, nəyə görə artdı? 40-dan artıb 48 oldu. Böldük 40-a, vurduq 100%. 48-dən bunun 40-dan 100 ixtisar gəlsin 20-yə. Qalsın burada 2, burada qaldı 5. 8 bölə 2 vuraq 5%. 4-də 5-ə vurdum, neçə oldu? 20%. Neçə faiz artdı? 20% artdı. 72-yə B variantı, amma bəzi uşaqlar üçün daha rahat olar ki, tərəfi 20% artarsa, aynən perimetr 4-a necə asıldı, düz asılıb. Tərəf 20% artırsa, perimetr də məcburdur 20% artar. Yəni, bu qaydaya uyğun da demək olar. Amma sahə suallarından bu cür alınmır. Məsələn, deyə bu sual. Kvadrat tərəfi 10% artarsa, sahəsi neçə faiz artar? Tərəfə
10 dedik. Sayısı oldu 100. İndi tərəfini 10% artırıram. 10 10% artıranda 10 10% eləyir 1. 10 üzerine 1 gələndə yeni perimetr tərəf olur 11 ve sahə nə olur? 11'in kvadratı olur 121. Əvvəl 100%, indi olur 121%. Neçə faiz artıb? 21%. Yəni bu daha rahatdır. 74. Kvadratın tərəfini 30% artırsa sahəsi neçə faiz artar? Yenə 10'du tərəfi 30 sahə olur. 100. İndi 30% artırıram. A1 olur 13. Çünki 30% 10 30% 3'dür. Ona göre 13 ve sahi olur neçə? 13'in kvadratı 169. Evvel 100 idi. İndi olur 169. Neçə faiz artıb? 69%. 75. sual. Düz buraxın uzunluğunu 60% artıb. Enini 80% azaltsaq. Sahi neçə faiz azalır? Düz buraxın uzunluğuna A deyək. Enine B deyək. A'nı 60% artırıq. 100% idi. 60% artdı. Nə oldu? 160. 160'ı onluq kəsirə çevirəndə olur 1,6. Enini 80% azaldı. 100 idi. 80% azaldı. Bu elədi 20%. 20% onluq kəsirə çevirəndə bu olur 0,2 B'yə. Əvvəl sahə olur A vıraq B'yə. İndi sahə olur 1,6 vıraq 0,2 B'yə. Və 1,6'ını da 0,2'yə vıranda 16'ını 2'ye bırak, eləsin 32 ve yanındaki virgül atı 0'dan %32 AB. Evvel sahemiz AB idi. AB'nin əmsalı uşaqlar, dikkatle kulağı alsın. AB'nin əmsalı 1 idi. İndi AB'nin əmsalı o 0'dan %32. Demek ki, 1'dan da 0'dan %32'ni çıxandı. Bu elə 0'dan %68. Demek ki, cevab ne oldu? 68 faizi nədir? Azaldı. 75'e D variantı. İndi bundan karşıda bir sualdır. Bax, izah edəcək. Düz buraxın uzunluğu 80%, enini 10% artırsaq. 80% artıram. 100 idi. 80% artıram. Olur 180. 180 onu kəsir çevirəm uşaqlar. 1,8-a. Enini 10% artırsaq. Eni B idi. 10% artıram. Olur 1,1 B. Əvvəl sahə AB. İndi sahə 1,8 A'nı vururam 1,1 B'yə. Və qıraqda 18-i vururam 11-ə. Baxın indi, diqqətli bulaqsa 18, 18. Bu edir 198. 198-i çevirəndə 1,98 AB. Əvvəl 1 AB idi. İndi olub 1,98 AB. Nə qədər fərq edib 1,98 AB-dən? AB-nin çıxanda bu edir 0,98. Bunu da faizi çevirəndə 98 faiz. 76-7 variantı. Keçək 77-yə. 80 qram 25% duz məhlulunda neçə qram duz var? 80 qram 25% duz məhlulunda. 80-i nəyin tapacaq? Birbaşa 25%. 100-dən 25 yeri 4. 80-də 4-ə bölürük. Neçə olur? 20%. Yəni bu qədər asan bir sualdır. 78. 15 rəqəm saf suya, 5 rəqəm duz qarışdırılarsa alınmış qarışıq neçə faizi məhlul olur? Çox asan 5 rəqəm duz qarışdırır saf suya. Olur 5 + 15 olur 20. Məhlul oldu uşaqlar. Məhlul 20. Demək nə edirik? 5 kiloqramı duzu bölürük ümumi məhlulə. Vururuq neçəyə? 100%. 5-dən 20 ixsa gedir 4, 100-dən 4 ixsa gedir olur 25%. Bu qədər asan. 78-ə B. 79. 30 qram 40% duz məhlulu ilə 20 qram 20% duz məhlulu qarışdırılarsa neçə faizi məhlul olunur? Belə bir düsturumuz var. M1 P1 üstə gələk M2 P2 bərabər M1 + M2 vıra P faiz. Burada M'lər kütlədir, P'lər faiz. Yəni 30 vıraq 40 faiz üstə gələk 20 vıraq 20 faiz bərabər kütlələr toplayırıq 30 + 20 vıraq neçə P faiz. İndi baxaq 30-ı 40-a vırıq 1200, 1200 üstünə gəlirik 400 bərabər 50 P-yə. Onda P bərabərdir 1600 bölək 50-yə. Bunun bir sıfırına, bunun bir sıfırını pozduq. 160-ı 5-ə böldük. 3, 2. Oldu neçə? 32 faiz. 79-da C variantı. Hashtag. 40 litr 30 faiz. Düz məhluluna yenə indüstür. M1, P1. Yox, bu işə başqadır. Baxaq. 40 litr 30 faiz düz məhluluna. 40-ın 30 faizini tapırıq. 40 vıraq 30 bölək 100 bərabərdir. 20 faizli düz məhlulu almaq üçün. Şu an axırın cümləyə baxın. Neçə litr su əlavə etmək lazım? Suyu nəyə üzərinə əlavə edəcək?
məhlulun üzərinə 40 litr məhlul üzərinə. Deməli nəyini? 40 plus neçə litr su? 2 litr. Neçə faiz məhlul alırıq? 20 faiz. Vıraq 20 faiz bölək 100. Müxtəlif üsullar var. Bu daha rahatdır. Nəinki 100-dən 100 ixtisar gəlsin, 40-dan 20 ixtisar gəlsin, burada qalsın 2. 2-nə vururam 30-a 60 bərabər 40 plus 2-sə, 2-sə bərabərdir 60-dan 40 çıxıram neçə eləyir? 20. 80 cavab nə oldu? A variantı. Keçək 81-ə. 200 qram 15% duz məhlulundan neçə qram su buxarlandırmaq lazımdır? Yenə 200-ün 15%-ni tapıram. Görə neçə qram duz var? Bərabərdir. Deyir, neçə qram buxarlandırma, su buxarlandırma. Nədən buxarlandıracaq? Məhluldan 200 çıxaq x faiz, vıraq 20, bərabərdir. Çünki neçə 20 faiz məhlul olsun? Bölək 100. 100-dən ixtisar geçsin, 200-dən 20 ixtisar geçsin, qalsın burada 10. 10-15-ə vururam, 150, bərabər 200 çıxaq x-ə. 200-dən neçə çıxsa 150 eləyər, demək neçə? 50, x bərabər nə olur? 50, 81-ə. Gəlin, şöyle 82-ci sualda izah edək. 81-i ilə 80-i fərqli üsuluna izah elədik. İndi gəlin 82-ni bir başqa üsuluna izah elədik. Deyir 20 kq 15% duz məhlulu. 20-nin 15%-ni tapaq. 20 ilə 100 ixtisar gəlsin 20-yə. Burada qalsın 5, 15-də 5-ə bölünür 3. 100 kq duz. Nə qədər duz əlavə etmək lazımdır ki, 20% məhlul olansın. Demək nəyin üzərinə əlavə edir? Məhlulun. Demək, aşağıya yazırıq 20 plus 8. 20 kq üzərinə duz əlavə etdi. Həmçin bu duzu, bu 3 kq duz var. 3 kq duz. O duzu həmin duzun da üzərinə əlavə edir. Olur 3 plus 8-in duzun üzərinə duz əlavə etdi. Böldü ümumi məhlula. Bərabər neçə? 20%. Yəni %20-yə. %20 ixtisar gedində qaldı burada 5-1. Vurub açanda 15 plus 5-2 bərabər 20 plus 2-sə. Onda burada 4x bərabərdir 5-ə, x-ə bərabərdir 1 tam %25-ə. 82 A variantı. Keçsək 83-ə. A ədədi B-nin 40% olarsa. Demək A bərabərdir. B vıraq 40 bölək 100. B ədədi A-nın neçə faizi olarsa? Olar. Bunu bir yolla, iki yolla da həll etmək olacaq. İndi bir yəni yolla həll edək bu yol əvvəlcə. 40-dan 120-yə ixtisar gəlsin. Qalsın burada 5, 2. Onda 5-ə bərabər neçəyə? 2B-yə. Buradan alınır A bərabər 2, B bərabər natural ədəd qaydasının 5. İndi B ədədi A ədədi neçə faiz olur? B A-nın neçə faiz deyirsə, B bölək A vıraq neçə? 100%. Bu da nə olur? B-nin yerinə 5, A-nın yerinə 2 yazıb, vururam neçəyə? 100%. 2 ilə 100 ixtisar geçsin, burada qalsın 50, 5-də 50-yi vurdum neçə oldu? 250%. Yəni bu daha rahatdır. 84, A ədədi B-nin 80% olursa, A bərabər yenə B vıraq 80 bölək 100. 100-dən 80-20-yə ixtisar geçsin. Burada qalsın 5, 4. 5-ə bərabər 4B. Buradan yenə alırım. A, 4. B neçə? 5. B ədədi A ədədi neçə faiz olursa? Yəni B-nin qiyməti 5-i bölürəm A-ya 4-ə vururam 100%. 4-dən 100 ixtisar geçsin. Burada 25. 5-də 25-ə vuran neçə edir? 125%. 84-də D variantı. 85. Ət bişirildikdə sonra çəkisin 45%-ni itirir. 60 kq təzə ətdən neçə kq bişmiş ət alınır? 45%-ni itirirsə neçə faiz qalır? 100-dən çıxıram 45-in qalır 55%. 55% qalırsa 60 kq təzə ətdən neçə kq bişmiş ət alınır? 60-ın 55% tapsaq birbaşa 60-dan 120-yə ixtisar gedir 5 3 55-dən 5 ixtisar gedir qalır burada 3. 3-ü də 11-ə vururam neçə edir? 33 kq. Ət qalır 85-ə C variantı. 86. Meyvə qurulduqda çəkisin 65%-ni itirir. 21 kq quru meyvə almaq üçün neçə kq meyvə lazımdır? 65%-ni itirirsə neçə faiz qalır? Yenə 100-dən 65 çıxıram qalır 35%. 35% qalırsa x-in 35%-i bölək 100. Nə qədər quru meyvə lazımdır bizə? 21 kq. Bərabər 21-ə. 21-in məxrəci 1. 21-in 35-i 7 ixtisar yerində qalır. Burada 3, burada qaldı 5. 5-də 107 qaldı, burada 20. X bərabərdir. 20 vuraq 3, o da neçə edir? 60 kq. 86-7. 87. Qəfəzdəki toyuqların 15%-i satılır. Və qəfəzdə 51 toyuq qalır. 15% satılırsa, neçə faiz qalır? 100-ün 15%-ni çıxıram, qalır 85%. 81 toyuq qalırsa, x vuraq 85 bölək 100 bərabər neçəyə? 51-ə. Bu ədədləri elə verir fərqin, ixtisar gedə bilir. Məxrəcə 1 yazıram. 51-lə 85 ixtisar gedir 17-yə. Burada qaldı 5, burada qaldı 3.
Həmçinin 5 dənə 100 ixsa gedir, burada qaldı 20. X bərabərdir 20 vura 3, o da neçə eləyir? 60. 88. 60% gəlirlə banka qoyulan hansı məbləğ 1 ildən sonra 1328 manat olur? 60% gəlirlə deyirsə 100% hər bir şey götürür. Üzərinə 60% gəlir, olur neçə? 160%. 1 ildən sonra 1328 manat. Demək, onda x-imizin 160%-i bərabər neçəyə? 1328-ə. 160-dan 120-yə ixsar getsin. Burada qalsın 5, burada qalsın 8. X vuraq 8 bərabərdir. 5 vuraq 1328. 1328 yəqin ki 8-ə bölünər. Yəqin ki bu da eləyir neçə? 1. 52 də 8-ə ixsar getsin. Qalsın 52 də 8-ə bölünəndə. Qalsın 6, 48. 4, 48 də 8-ə bölünəndə 6. 166 X-də bərabərdir. 566-ya vuraq. 5, 6, 30. 5, 6, 30, 3 yadda, 33, 3 yadda, 3 yadda, 5, 1, 5, 3 yadda, neçə, 8. Cavab neçə oldu? 830 manat. 89. Hər il əvvəlkinin 20% qədər gəlir verən banka qoyulmuş 100 manat pul. Hər il əvvəlkinin 20% qədər gəlir verən banka qoyulmuş 100 manat pul. 2 ildən sonra neçə manat olur? Şəhərsində bunu mürəkkəb faiz artımı üçün hesablaya bilərik və ya mürəkkəb faiz artımı üçün yaddan çıxırsa 2 il çox böyük bir məbləğdir. Rahat bir qayda ilə hesablama olur. Hər il əvvəlki ilim 20% qədər. 100 manat qoyulan pul. 100 manat 1 il ərzində 20% artır. 100-ün 20% ilə 20 deməkdir. Bu oldu 1 ildən sonra neçə? Oldu 1 ildən sonra 120. 1 il 120. Və 120 1 ildən sonra nə olacaq? İkinci il 120 vuraq 20 bölək 100. Sıfırlar pozdum, 12-ni 2-yə vurdum, elədi 24. Olur 120 plus 24, o da neçə eləyir? 144 manat. Mürəkkəb faiz artımı nə olsa, yenə ikinci ilə hesablayaram. İndi baxın, eyni qayda. Hər il əvvəlki ilin 5% qədər gəlir verən banka qoymuş 100 min manat pul. 2 ildə sonra neçə manat olur? Yenə rahat bir qayda ilə yenə 100 minin 5%-ni tapsam mən. Sıfırla postam 1000 manatı 5-ə vururam. Bu edir 5000. 1 ildən sonra bu oldu 105000. 105000 2 ildən sonra neçə manat olur? 105000-də təzədən yenisi neçə faiz artırıram? 5%. 100-dən bu 2 sıfırın pozdu. 1050-nin 5-i 0-a 0, 5-i 5-i 25, 5 ya da 2 ya da 5, 0, 2. 5 dərə 1-5 nə oldu? 5250. 105000 də üzərinə nə gəlirik? 5250 manat. Bu da 0, 5, 2, 5-in 5-in üzərinə 0. 10, 0 ya da 1, 0 ya da 1 ya da 0 nə üzərinə bu ilə 1, bu ilə də 110250 manat. 91. Sinifdəki qızlar oğlanların 8-də 5 hissəsini təşkil edir. Oğlanlar qızlardan neçə faiz çoxdur? Ən rahatı ədəd qoymaq bundan daha effektlidir. Nəinki 8-də 5 hissəsini təşkil edir deyəndə. Baxın, sinifdəki oğlanlar, sinifdəki qızlar oğlanların 8-də 5 hissəsini təşkil edir. Ədəd hesablanmaya görə sinifdəki qızlar oğlanların 8-də 5 hissəsini, oğlanlara x desək, qızlar olur 8-də 5 x. Deyir, oğlanlar qızlardan neçə faiz çoxdur? Oğlanlar qızlardan neçə faiz? Deyirik, x-dən, böyükdən çıxırıq kiçiyin. X-ə 8-də 5, x-ə 5 dedik. Qızlardan, nə düşür? Dandən olan yer. 8-ə bölürük dandənə. Qızlara 8-də 5, x-ə vıraq neçə? 100%. X-dən 8-də 5, x-ə çıxanda 8-də 3, x-ə bölək 8-də 5, x-ə vıraq neçə? 100%. X-ləri pozaq. 8-də 3-ü də böləndə 8-də 5-ə tərs olur. Vuraq 5-də 8, vuraq neçə faiz? 100%. 8-dən 8-i ixsar gedir, 5-dən də 120. 20-ni də 3-ə vuran neçə edir? 60%. 91-ə cavab nə oldu? C variantı. Eyni qayda. Sinifdəki oğlanlar qızların 75% təşkil edir. 7-də 5 hissəsini. Bu səfər 7-də 5 hissəsini təşkil edir. Yenə eyni qayda. Bu səfər qızlara x yazırıq. Oğlanlar qızların. Oğlanlar olur 7-də 5x. İndi deyək ki, qızlar oğlanlardan neçə faiz çoxdur? Yenə x çıxar 7-də 5x bölə. Qızlar oğlanlardan, oğlanlara bölür 7-də 5x. Danda nəyin yanındasın? Vıraq 100%. Yenə eyni qayda 7-də 2.
x bölək 7-də 5 x vuraq 100%. X-lər 7. 7-də 2 ilə 7-də 5-ə böləndə olur. 7-də 2 vuraq tərs olur. 5-də 7 vuraq 100%. 7 ilə 7, 5 ilə 120. 20 ilə 2-yə vuran bu eləyir neçə? 40%. 92. 93. Malın qiyməti 20% artırırlar. Sonra Y qiyməti 30%. Sonra Y qiyməti yox. Yəqin ki, bu yeni qiyməti 30% azaltdırır. Malın əvvəlki qiyməti neçə faiz azaldı? Bu tip suallar necə yazılır uşaqlar? Bu tip suallar ən rahatı. Baxın, malın qiymətini götürür uşaqlar 100 manat. 20% artırırıq. Yeni 20% artırırında 100-ü ne götürür? 20% hesablama rahat olsun. 120% artırırım, bu olur 120 yeni qiymət. Yeni qiymət deyir 30% artırır. İndi 120-nin 30%-ni tapıb azaldırıq. Sıfırları pozduq. 120 12-ni 3-ə vurdum 36. 120-dən 36 manat azaldıram. 120-dən 36 çıxıram. 11-dən 3-ə 8. Oldu 84. Malın əvvəlki qiyməti neçə faiz azaldı? 100 idi əvvəlki, indi oldu 84. 100 çıxa 84 neçə faiz? 16% nədir? Azaldı 93-dir. 94. Malın qiymətini 10% artırdı. 100 idi. 10% artırdı. Yeni qiyməti oldu 110. Sonra yeni qiyməti 20% artdırır. 110-un 20%-ni tapaq, azaldıq sonra. Sıfırları pozaq 11 2 22. 110-dan çıxıram nəyin? 22-sin. Bu eləyir 78. Əvvəl 100 idi, oldu 78. Nə qədər azaldı? 100 çıxa 78. 22% nədir? Azaldı. Bu cür rahat. 95. Malın qiymətini 40% azaldı. Yenə 100 idi. Yeni qiymət 40% azaldı, oldu 60. Yeni qiymətindir. 40% artırır. Bu səfər artırırıq. 60-ın 40%-ni tapırıq. Sıfırlar pozdurum. Böyle 24. Artırıram deyir. İndi deyir artırır. 60 plus 24. Böyle 84. Əvvəl 100 idi. İndi olur 84. Nə qədər azalır? 100 çıxar 84. 16% neyin nədir? Azaldı. 95-ə. Keçək 96-ya. Ədədi 15% artırır. Sonra 15% azalsaq. Ədəd necə dəyişək? Yenə ən rahatı. 100 ədədi. 15% artırırım. Yeni qiymət olur. 115. Sonra 15% azaldırırım. 115-i nəyini tapıram? 15%-ni tapıram. 115-i yeni qiymət 15% azaldırırım. 115-dən ixtar apar 100-dən 15-i. 5-i ixtar aparaq. Burada qalsın 20. Burada qalsın 3. 20 ilə də 115 təzədən 5-i ixtar aparaq. 4. Burada qalsın 2, 3. 23-ü 3-ə vuraq. Bölək nəyə? 4-ə. 23-ü 3-ə vuraq. 69 bölürəm 4-ə. 69 da 4-ə bölündə uşaqlar. 68-i 4-ə bölündə 17 dəfəm düşür. Qalır 10. 17 tam %25. Əvvəl oldu neçə? 115. 115-dən çıxıram. 17 tam %25-in. Bu da neçə eləyəcək? Bu da eləyir 90. 75 eləyəcək. Axırı 5, 7. Qalır burada 14-dən 7, 7. Ondan da 1-in 9. 97 tam 175. Əvvəl 100 idi. İndi 97 tam 175. Nə qədər azaldı? 100 çıxaq. 97 tam 175. Yəni belə çətin ədəsə verir. 2 tam 125% eləyir. Azalar. Və yaxud güvən nəşrlərində belə bir qayda var ki, eyni qədər artıb, eyni qədər azalırsa, eyni qədər artıb. 15% artıb, 15% azalırsa, P kvadratı faizi qədər azalır. Yəni birbaşa 15-in kvadratı qədər azalır. Yəni 15-in kvadratı qədər 225, onda faizi çevirəndə 2,25%. Keçək 97-yə. M bölək M bərabər düşdək ki, M bölək R bərabər düşdək ki, bərabərdir olarsa M-i tapın. Baxın, birində M2-dir, birində N3-dür. Burada N2-dir, burada isə aşağıda 3-dür. Demək 3-dən 2, bax buradakı 3-lə bu 2-ni bərabərləşdirir. Neçəyə bərabərləşdirir? 6-ya. 6 olması üçün bunu neçə vurur? Bax, təzən yazıram. M bölə M bərabər 3-də 2. Mən bunu 6-ya çevirmək üçün neçə vurmalıyım? 2-yə. 6-da 4. Eyni qayda M bölə R bərabər 3-də 2. Yeni 6-ya çevirmək üçün neçə vurmalıyım? 3-ə. Olur 6, 9. Demək M-imiz 4K, N-imiz 6K, R-imiz 9K. Gətir qoyum yerinə. R-in yerinə 9K, 9K plus M-in yerinə 4K. Çıxaq 6K N yerinə bərabər 28.
13 7K bərabər 28 K bərabər nəyə? 4-ə. Bizdən də emi soruşur. 4 vuraq 4. O da neçə edir? 16. 97-yə A. Keçir 98-ə. Eyni qaydanı yenə A bölək B bərabərdir. 3 4-də 3. B bölək C bərabərdir. 9 16. Bax, birində B 16, birində 4. Deməli 4-ü 16-ya gətiririk. 16 olmasın 4-ə vurur. 16 12. Onda A 12K, B 16K, C isə 9K. Gətir qoyayım yerinə. 12K plus 16K plus 9K. Bərabər 37-yə. 12, 16, 28, 9, 37K bərabər 37-yə. K bərabər neçəyə? 1-ə. A-nı soruşursa A bərabər 12 vuraq 1. O da neçəyə? 12. 98-i E variantı. Keçək 99-u. X bölü Y bərabərdir 1-in 3-ə. X bölü Y 1-in 3-ə. Y bölü Z bərabər 2-in 3-ə. Baxın, birində Y 2-dir, birində 3-dir. 2 ilə 3-ün əkobu 6. 6 da 2 bunu yazar. Bunu da 6-ya gətirmək üçün. Sürət 3-ə. 6, məxrəc 3-ə vururum 9. Onda X-in Z-in nisbəti. X-imiz oldu 2. Z-imiz oldu neçə? 9. 2 bölü 9. 99-da C variantı. 100-cü sual. 2A bərabər 3B, o da bərabər 4C. 2 üst 4-ün əkobu eləyir 12. 12 olmaq üçün A eləməlidir. 2-ni neçə vursa 12 eləyir? 6-ya. B-ni 3-ü neçə vursa 12 eləməlidir? 4-ə. C-ni 3-ə. 6, 4, 3. Cavab neçə oldu? D variantı. Əziyyətə qarşı uşaqlar kanala abunə olmağı unutmayaq. Hər bir şagird yararlansın. Mümkün olduğu qədər daha çox paylaşaq. Kanalımızı böyüdək. Abunəmizin sayını artıraq ki, bizim kanalının köməyin bütün şagirdlər yararlana bilsin. 2A bərabər 4B, o da bərabərdir 5C. Uşaqlar, bu necə yazırıq? Yəni 2, 4, 5-in əkobu, 2 ilə 4-ün əkobu 4, 4 ilə 5-in əkobu 20. 20-yə gətirmək üçün A neçə olmalı? 2 neçə vursa 20 eləyir? 10-a, A onda 10K. 4-ü neçə vursa 20 eləyir? 5-ə, B 5K. C-ni 5-ü neçə vursa 20 eləyir? 4-ə. Gətir yerinə qoyuruq. 10K plus 5K plus 4K bərabər neçəyə? 57-yə. 15, 19K bərabər 57-yə, K bərabərdir 3-ə. A-nın yerinə 10 vuraq 3, 30, B 5 vuraq 3, 15, C 4 vuraq 3, neçə edir? 12 və yerinə qoyuruq. A çıxaq, B çıxaq, C-nin soruşu. 30 çıxaq, 15 çıxaq, 12, 30-dan 15, 3, 30-dan 15, 15, 15-dan 12, 3. 101-ə C variantı. Videonun əvvəlində dediyim kimi yeni dərslər birinci gündən başlayır. Kimlər istəsə yazıla bilər həm onlayn, həm əyani. 3, 4, 5. X plus Y plus Z cəminin ən kiçik qiymətini tapın. 3, 4, 5-in əkobu. Yəni 3, 4, 12, 5 dolanda 60. 60 olması. X-i neçə, 3-ü neçəyə vursaq 60 eləyir? 20-yə. Y-i neçəyə vursaq? 4-ü 15-ə. Z-i də 5-i də 12-yə. Və bunların cəmi 20, 15, 35, 12, yanında 47. Ən az qiyməti 47. 102. 103. A ədədin 2 misli, B ədədin 5 mislinə bərabərdir. A vuraq 2 bərabərdir. 5 vuraq B-yə. B ədədi A ədədin neçə faizdir? Buradan A 5, B neçə 2. İndi B ədədi A ədədin neçə faizdir? 2, B-nin qiyməti, bölək A-nın qiyməti vuraq 100 faiz. 100 ilə 5, 20, 2 ilə 20-yə vururam neçəlik? 40 faiz. 100 isə D variantı. 104. A ədədinin 80 faizi, A vuraq 80 bölək 100, B ədədinin 20 faizinə bərabərdir. B vuraq 20 bölək 100-ə. A ədədi B ədədinin neçə faizdir? 100-ləri ixtisar aparıram, 20 ilə 80 qaldı 4. 4-ə bərabərdir B-yə, onda A 1, B neçə 4. A ədədi B ədədinin neçə faizdir? 1 bölək 4 vuraq 100 faiz. 100-dən 4, ixtisar gedir neçə olur? 25 faiz. 104-də E variantı. 105, X ədədinin 48 faizi, X vuraq 48 bölək 100 bərabərdir. Y ədədinin 60 faizi, Y vuraq 60 bölək 100-ə. Y ədədi, X ədədinin neçə faizi olur? Yenə inişir. 100-dən 100 ixtisar gedir, 48-dən də 60, 12 ixtisar gedir. 4, 5, 4X bərabərdir. 5 Y ədədi, onda X 5, Y neçə 4. Və deyək, Y ədədi, X ədədi neçə faizdir? Yəni 4 bölək 5 vuraq 100 faiz. 100-dən 5, 20. 20-də 4-ə vuranda eləyir 80 faiz. 105-ə B.
106 A ədədi B-nin 50% olarsa, A ədədi B-nin 50%-nə bərabərdir. A bərabərdir B vuraq 50 bölək 100. 100-dən 50 xisa getsin, qalsın burada 2. Onda 2A bərabərdir B. C ədədi isə A-nın 30%-nə bərabərdir. C bərabərdir A vuraq 30 bölək 100. Bunlar da xisa gedəndə 10 C bərabərdir 3 A-ya. İndi deyir, C ədədi B-nin neçə faizi olar? C ədədi B-nin neçə faizi olar? Buradan da A bərabərdir. B bölü 2 almamışdır. Burada A-nın bu qiymətini gətirib qoyaq yerinə. 10 C bərabərdir. 3 vuraq. 3 vuraq B bölü 2. Yəni olur 3 B bölü 2. Buradan alınır ki, 20 C bərabərdir. 3 B-yə. C 3, B neçə 20. Bizə nəyə soruşur? C ədədi B-nin neçə faizi olar? 3 bölü 20 vuraq 100. 100-dən 20 xisa gedir. 5, 5 də 3-ə vuraq neçə edir? 15 faiz. 106-ya C variantı. Keçək 107-yə. A ədədi B ədədinin 60 faiz olarsa. A, B-nin 60 faiz. A bərabərdir. B vuraq 60 bölü 100. 100-dən 60 20-yə xisa gedir. 5, 3. 5-ə bərabərdir 3 B-yə. Deyir, 2A ədədi B ədədindən neçə faiz çoxdur? 2A ədədi. Buradan alınır A 3, B neçə 5. Deyir, 2A ədədi B ədədindən neçə faiz çoxdur? 2A olanda 2-ni vuruq 3-ə neçə 6. 6, 5 ədədindən neçə faiz çoxdur? 6 çıxaq 5, bölək. Hansı ədədindən deyir? B-dən. Bölək 5-ə vuraq neçəyə 100 faiz. Həmişə deyirəm, neçə faiz, ədədində neçə faiz çox, neçə faiz az dəyəndə böyükdən kiçiyi çıxıb, bölürük dandə nəyin yanındadırsa ona. 5-dən 100 yıxsa gedir, qaldı burada 20, 1 də vuram 20, elədi 20 faiz. Nə qədər çox oldu? 20 faiz. 107 E variantı. 108 A ədədi, B ədədində 20 faiz azdır. A ədədi, B ədədində 20 faiz azdır. B ədədi A ədədi neçə faiz çoxdur? Baxaq, bu incə bunu ədəd qoyaq. A ədədi B ədədi 20 faiz azdır. Onda B-yə 100 dək. A olsun, 20 faiz azdırsa olsun neçə 8 ədədi. İndi B ədədi A ədədi neçə faiz çoxdur? Yenə 100 dək çıxıram 8 ədədi. Hansı ədədən A-dan deyir? Böləm 8 ədədi vuram 100. 20 bölə 8 ədədi vuraq 100. 20-nin 8 ədədi xisa gedir 20-yə. Qaldı burada 4. Burada 4-ün 100 yedi. Qaldı neçə? 25 faiz. 108-də A variantı. 109. A ədədi. B ədədindən 40 faiz azdır. Yenə. Birinci B. Böyük B-dir. B-yə 100 deyib. A-ya 40 faiz azdır. Olsun 60. D. B ədədi. A ədədi neçə faiz çoxdur? Yenə 100-dən çıxıram 60-ın. Hansı ədədən? A-dan deyir. Böləm 60-a vuram 100 faiz. Böyle 40 bölü 60 vuraq 100. Bu ixsa geçsin. 6 ilə 4 də 2-yə. 3, 2. Bu 200 bölü 3. Bu da eləyir. 66 tam 3-də 2. 109 da D variantı. 110. A ədədi B ədədindən 50%. A ədədi B ədədisi C-dən 40%-dır. A ədədi B-dən 50%. B ədəsi C-dən 40, A ədəsi C-dən 2 faiz alır. Baxın, indi bu cümləni tərsini oxuyaq. Axırın əvvəl gedir. B ədədi C-dən 40 faiz azdır. Demək, böyük C-dir. C-yə yazaq 100. B C-dən 40 faiz azdır. B olsun 60. İndi A da B-dən 50 faiz azdır. Onda A da olur 60-ın yarısı. 50 faiz yarısı 30. İndi A ədəsi C-dən 2 faiz azdır. 30, 100-dən 2 faiz azdır. 100 çox 30, 70 faiz. Yəni, bu daha rahatdır. Nəinki o bir üsullar. 110 E variantı. 111. Ədəd 30 faiz azaltdı, 140 alınır. Ədəd 100 faiz isə 30 faiz azaldır, neçə faiz qalır? 70 faiz. 70 faizi 140 olan ədəd. İkisinin 70 faizi bərabər 140-a. 140 ilə 70 xisa gedir. Məxrəz 1 olduğundan 2. X bərabər 200. Deyə bu ədədi 20 faiz artırsaq neçə alınır? 200-də 20 faiz artıraq. 0-la pozaq 2-də 20-yə vuraq 40 olsun. 200-ü də 40 faizə 40 gəlin üzərində olur 240. 111-ə B. 112. 20 faiz zərərlə 144 manata satılan mal. 20 faiz xeyirlə neçə manata satılır? 20 faiz zərərlə. 120 faiz zərərlə satılır. 100-dən 20 faiz çıxıram olur 80. 144 manata satılır. X-in 80 faizi.
bərabər 144-ə. 80-in 120 ixsa gəlsin 5 4. 4 ilə 144 ixsa gəlsin, burada qalsın 3 36. X bərabər 36 vurax 5. Bu elədir 180. 180 də deyir 20% xeyirlə satılsa. 180-dən 20% xeyir. 180-dən 20%-ni tapıram. Sıfırları pozduq. 18 2 36. Üzərinə də gəldim. 180 plus 36. 216. 112 C variantı. 113. A ədədinin 10% B-yə bərabər olarsa. A ədədinin 10%. A vuraq 10 bölək 100 bərabər B-yə. A ədədi B ədədən neçə misildir? 110 ixsa gedir. Burada qaldı 10. A bərabərdir 10 B-yə. B-nin neçə misildir? A ədədi B-nin neçə misildir? Görsənir ki, A B-nin neçə misildir? 10 misildir. 113 A. 114. B bərabər 5 A olarsa. A ədədi B ədədən neçə faiz olar? B bərabər 5 A-yə. Onda B 5, A neçə? 1. Deyir, A ədədi B ədədən neçə faiz olur? 1 bölək 5, vuraq neçə? 100. Bu da neçəlik? 20 faiz. 114-də B. 115. Mal 35 faiz xeyirlə A manata. 10 faizləri B manatı satır. A ədədi B ədədən neçə faiz çoxdur? Mal 35 faiz xeyirlə A manata. Yəni A-mız bərabərdir. 35 faiz xeyirli olsun. Olsun 135. B-mizə 10% zərərlə. 100-dən 10% çıxanda belə 90. A ədədi B ədədən neçə faiz çoxdur? 135 90-dan neçə faiz çoxdur? 135 çıxaq 90 bölək nədən? B ədədinə, yəni 90-dan vuraq 100%. 135-dən 90 çıxanda 45 bölək 90 vuraq 100%. 45-dən 92, 2-ni də 100-ə neçə edir? 50%. 115-ə B variantı. 116. X və Y kəmiyyətlər düz mütənasib kəmiyyətlərdir. Düz mütənasib. X 2 olduqda Y 6 olarsa. X 12 oldu, Y neçə olar? 2 olanda 6 olub, 3-ə vurub. X-imiz 12 olanda Y neçə olub? Bunu 3-ə vurduqda bunu da 3-ə vururuq. 12 neçə vuran neçə edir? 36. 116-ya B. Ən qısa yolla bizim kanalımızda, bizim videolarda. Həqiqə ölçüsü 60 km olan məsafə xəritədə 4 cm olarsa miqyas təyin edin. Həqiqə ölçü, biz həmişə həqiqə ölçünün həqiqə ölçü belə yazırıq 60 km və yazı salın xəritədə hər bir ölçünün santimetrini hesablayırıq. 60 km çevirir santimetrə. 1 kilometrimiz 1000 metrdir. 1 metrimiz də 100 santimetr olduğundan onda 1 kilometrimiz 1000-i də vırzıq 100-ə olur 100.000. 60-ı da 100.000-ə vuranda axırına 5-dən 0 yazır. 1, 2, 3, 4, 5. Oldu 600.000. Miqyas düsturumuzda bələdir ki, 1 bölək miqyas bərabərdir. Məhz belə, miqyas bərabərdir. Həqiqə ölçü bölək xəyal ölçü. Və burada axırda miqyas bax burada alınacaq. Miqyas bərabərdir. Həqiqə ölçümüz 600 neçə min oldu? 6 arxasında 6 milyon. 3, 4, 5, 6 bölək neçə? 4-ə. 6-nın 4-ə 1. 20-nin 4-ə 5. Arxasına da 1, 2, 3, 4, 5 yazır. 2, 3, 4, 5. -117-yə 5-dən arxasına 0 deyir. D variantı. 1 milyon. Bu şərtdə. 118. Tənasübün orta ədlərinin fərqi. Tənasüb necə alınır? A bölək B bərabər C bölək D. Orta ədləri fərqi. B çıxaq C bərabər 3. Kənar ədlərin hasili A vuraq D bərabər 28. Bu tənasibin orta ədlərinin cəminin modunu tapı. Orta ədlərin cəminin modu. Yəni B plus C bərabər nəyə? Sual. Şuna baxın. B çıxaq C-si 3-dür. A vuraq D-si. Bu B plus C-nin hər tərəfin kvadratı olsa kökün altına salıq. Olsun B plus C-nin nəyi? Kvadratı. Bu da olsun kök altında B plus C. B kvadrat plus C kvadrat plus 2 B C. O da bərabər kök yaddı. B kvadrat plus C kvadrat yerinə yazıram. B çıxar C-nin kvadrat plus 2 BS. Üstə gələk əvvəldən 2 BS-imiz var. B çıxar C-imiz neçə idi? 3. 3-ün kvadrat plus 2 BS, 2 BS. Bu olur 4 BS. 9 plus 4 BS. Həmçin kənar ədər hasilə A vuraq. D bərabərdir. B vuraq C-yə. Yəni o da bərabər neçə? 28-ə. Bu da neçə idi? 9 plus 20.
28 yox, 4 da var burada. 4 vura 28. Bu da bərabər 9 plus 4 28 vururam 72. 72 yox daha doğrusu. 28 de bu. 4 8 32 112. Bir de kök yaptı 121. Onun da kök çıxır neçə? 11. 118'e ne olacak? D variantı. Keçi eyni qayda 119. 3 üstü 5 manata alınan mal 3 üstü 6 manata satılarsa neçə faiz gəlir əldə edirlər? 3 üstü 6 çıxar 3 üstü 5 bölək 3 üstü nəyə? 3 üstü 5'ten çünki gəlir də bu. 3 üstü 5'e bırak neçəyə? 100 faiz. Bu necə gəlir? Yuxarıdan 3 üstü 5'i çıxardıram ortaya qabanı qalır burada 3 üstü 1 çıxaq 1. Böyle 3 üstü 5 vurak 100 faiz. 3 üstü 5'ten 3'ten 1'ini çıkıram 2 vurak 100. Bu dediğin ise 200 faiz. En kısa yollar bizde 119'a değil. Kaldı 120. 120 sualı 20 faiz xeyirle satılan malın satış kıymeti 15 faiz artırılarsa 40 faiz xeyirle satılmış olur. Bu mal maya değeri ne kadar? Bakalım. Mal maya değerin ta ki 100 faiz götürürüm. 20 faiz xeyirle satılır. Olur neçə faiz? Olur 120 faiz. Ve satış kıymeti 15 manat artırırsa. 20 faiz xeyirle satılan malın satış kıymeti 15 manat artırır. Olmuş 120. 120 faiz. Üzeri 15 manat artırır. Demek malın kıymeti x idi. 120 faiz artımla satılır. Oldu. X'in 120 faizi. Üzerine 15 manat gelir. Artırır. Beraber 40 faiz xeyirle. Yani x bırak. 40% xeyir nədir? 100 idi. 140% xeyir oldu 140%. Gəlin indi bu tənliyi həll edək. X vuraq 140 bölək 100. Çıxaq. X vuraq 120 bölək 100. Bərabər neçəyə? 15-ə. Bu deyil X-də 20% bərabərdir. 15-ə. Daha doğrusu X vuraq 20 bölək 100 bərabərdir 15-ə. 100-dən 20-yə xüsusə geçir 5. X-də bərabərdir. 5 vuraq 15. O deyil neçə? 75%. Manat. 120 sual izah edilmiş olduq. Növbəti video izahımızda qalan A variantında 40 sualı və həmçinin B variantında suallarını izah verəcək. Əziyyətə qarşı kanala abunə olub paylaşmağı unutmayaq ki, hər bir şagird yararlana bilsin. Sağ olun uşaqlar.